Vaxtınız xeyir olsun. Bu gün olan xəbərləri ana nəzərdə təqdim edəcək. İndi isə günün əsas xəbərləri. Deməli, Cəlilabad rayonu Çork qəsəbəsində Maz 2007 markalı avtomobildən 07 Maz 2007 markalı avtomobildən Peugeot markalı avtomobil qəzaya uğramış və bir nəfər həyatını itirmişdir. Deməli, Peugeot markalı avtomobil isə ağır dərəcəli yaralanmış və xəstəxanaya götürülməli olmuşdur. Değerli savaşçılar, bugün de yine her gün olmuş qəzalar var. Bugün 07 markalı maşınla Peugeot markalı maşın çəkilmişdir və qəza nəticəsində gördüyünüz kimi bir insan həyatını itirmişdir. Bəli, hazırda baş verən qəzanın xəbərlərindən danışırıq. İndi biz xəstəxanada yaralı olan vətəndaşımızla söhbət edəcəyik. Buyurun, siz qəza ilə baş verdiniz. Kiminizden başlamıştım, kendi başımı koydum, ben kiminizimi oradan geldim, başımı Kimdə oldu? Yəni bu haqda daha ətraflı məlumat verin. Harada oldu? Yəni sizin günahım oldu, ben yolsuz geçeydim, o da yazdı bana buradan buyurdu. Bəli, görürsünüz ki, çox təəssüflər olsun, yaralımız çox pis vəziyyətdədir, həm maşını pis vəziyyətdədir, həm də öldü, maşandır və artıq burada bizim eləyəcəyimiz bir şey yoxdur. İndi isə gördüyünüz kimi tamaşasında çox ağır bir hadisə idi və ölənlərə rəhmət diliyirik. İndi isə keçək başqa bir xəbərə. Deməli, Cəlilabad rayonu Mustalı kəndində narkomanların hadisəsi baş alıb gedir. Bunu necə qarşısını almaq lazımdır? Artıq tamaşaçılar kesinlikle Cəlilabad rayonu Mustalı kəndindəyik. Mustalı kəndində narkomanlar sürüşülüb baş alıb gedir. Mustalı kəndində bunların qarşısını necə almaq lazımdır? Siz özünüz məsləhət verin. Siz niyə bu gündəsiniz? Kırıl başından söyleyeyim. Sizin qarşınız nə? O aziz tamaşaçılar, bunların qarşısını nə qalmalılar? Xahiş edirəm imkanı şəxslərdən bunlara yardım eləsin və bunların qarşısı alınsın, aziz tamaşaçılar. Bunlar da bu cümlətlər yıkılıblar, Musalı kəndində olub. Musalı! Yalan, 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 seni sevmedim, yalan, kızgın bir anda söyledim, yalan, seni sevmedim, yalan, yalan.